Nifrət edirəm sizə. Boşaldın mənim Azərbaycanımı. Keçən dəfə də dedim çıxışımda. Çıxın gedin mənim Azərbaycanımdan. Bu torpaq sizin deyil. Hərəniz çiyninizə bir paqon qoyub. Azərbaycan mənimdir deyə bilmərsiniz. Kresloda siz oturub 15-16 yaşında qız atlarım. Ərəbləri gətirib Azərbaycanda qızlar satıb. Bizim namusumuzu, qeyrətimizi satıb. Nə bilim patınızı, matınızı gətirib Azərbaycanda satıb pul eləyə bilmərsiniz. Çıxın gedin mənim Azərbaycanımdan. Mənim Azərbaycanımda nə qədər haqqı, hüququ tapdanan qadınlar var. Hamınızı bura səsləyirəm. Mən deyirəm, hamınız gəlin əl bir olaq. Bir olaq. Bu məmurlar Azərbaycandan qovaq. Bəsdirin, çıxın gedin. Şərəfsizlik elədin. Doymadınız siz. Jurnalist İfadə Cəfərova Baş Prokurorluq qarşısında növbəti etiraz aksiyasını keçirib. O, öncəki etirazında da bildirdiyi kimi, mənzilinin əlindən alınması, daha sonra yerləşdirildiyi mənzilin də dağıdılması səbəbiylə etdiyi müraciətlərə baxılmadığından şikayətçidir. Jurnalist Baş Prokuror Kamran Əliyev tərəfindən qəbul edilməyəcəyi halda aksiyalara davam edəcəyini deyir. Təfərrüatlar video reportajda. Bir vətəndaş haqqını tələb edir, 100 dənə, 200 dənə polis gəlir. Ancaq bir məmur çıxıb o vətəndaşı qəbul etmir ki, nədir sənin dərdin? Buradan bilirsiniz mən kimə səslənirəm? Azərbaycanda kef eləyib yeyib içən oğlanlara, Azərbaycanın gülünü çiçəyini iyiləyən oğlanlara, Azərbaycanın pulunu parasını yığan məmurlara səslənirəm. Bayaqdan qeyrətli oğlanlara səsləndim, məni prokuror qəbul etmədi. Niyə etmədin məni, cənab prokuror? Mənim şikayətim Binəqədi rayon prokuroru Faiq Məmmədovdandır, Asəf Şahnigarlıdandır. Məni aldadan 3 nəfər, Gədəbəy sakinləri, Nazim Əskərov, Famil Məmmədov, Gözəlov, Məmmədov Kamran, bunlara hələ bu günə qədər həbs olunmuyub. Bu günə qədər bunlar həbs olunmuyub. Mənim sökülən evimə, mənim həmkarlarım, bu günə qədər cinayət işi açılmayıb. Prokuror mənə gülür, deyir, doğrudan söküblər. Hələ prokuror bilmir ki, bizdə mülkiyyət toxunulmazlığı var. Harda oxuyub, hardan gəlib bu, kimdir bu? Bax, kimdir bu məmurlar? Mən bu məmurlara deyirəm ki, rədd olun mənim Azərbaycanımdan. Çıxın gedin mənim Azərbaycanımdan. İstəyirsiniz məni necə ki, 48 saat məni qanunsuz tutdunuz, saxladınız, məni təhdid elədiniz. Mənə deyirdilər ki, xayiş edirəm, bütün bunları dünyaya yayımlayın. Bu sənədə qol çək get. Anar Ağalarov mənə deyirdi, bu sənədə qol çək get. Yəni şikayətini götür, heç bir ev tələb eləmə, evindən çıx, malından çıx, pulundan çıx, çıx get kirayədə, harada yaşayır. Anar Ağalarov, keçən dəfə də demişəm, nifrət edirəm sənin kimi müstəntiqlərə. Sənin balan da, sən də müstəntiqə möhtac ol. Faiq Məmmədov mənə cinayətçi, əvvəlki prokuror, Binəqədinin prokuroru Nazim İmanov pul aldı Atabank ASC-dən, Nazim Əskərovdan əl birliyi olub mənim evimi sürtdülər. Hansı ki o ev mənim idi, hansı ki o evə mən məhkəmə qərarı ilə yığışmışdım. Bu günə qədər mən deyirəm burada, məni baş prokuror Kamran Əliyev qəbul etməyənə qədər mən Azərbaycanın hər bucağında qışqıracağım. Bu Azərbaycan mənimdir. Bu torpaq mənimdir. Mən bu torpaqda doğuldum. Heç kəs bu torpağı özəlləşdirə bilməz. Milyardlarla, milyonlarla Azərbaycanın pulunu götürüb xaricə gedə bilməz. Bu dövlət bizimdir. Bu torpaq bizimdir. Xalqı ayağa qaldırmayın. Milləti ayağa qaldırmayın. Cəmaatı prezident aparatının qabağına çağırmayın. Cəmaatı prokuraturanın qabağına çağırmayın. Bəsdir. Nifrət edirəm sizə. Boşaldın mənim Azərbaycanımı. Keçən dəfə də dedim çıxışımda. Çıxın gedin mənim Azərbaycanımdan. Bu torpaq sizin deyil. Hərəniz çiyninizə bir paqon qoyub. Azərbaycan mənimdir deyə bilmərsiniz. Kresloda siz oturub 15-16 yaşında qız atlarım. Ərəbləri gətirib Azərbaycanda qızlar satıb. Bizim namusumuzu, qeyrətimizi satıb. Nə bilim patınızı, matınızı gətirib Azərbaycanda satıb pul eləyə bilmərsiniz. Çıxın gedin mənim Azərbaycanımdan. Mənim Azərbaycanımda nə qədər haqqı, hüququ tapdanan qadınlar var. Hamınızı bura səsləyirəm. Mən deyirəm, hamınız gəlin əl bir olaq. Bir olaq. Bu məmurlar Azərbaycandan qovaq. Bəsdirin. Çıxın gedin. Şərəfsizlik elədin. Doymadınız siz. Çıxın gedin, əl çəkin. Nətər? Mənim evimi girirsən, sökürsən, pul alırsan, aparıb arvadına. Alır sana şərəfsiz məmur. Mən çöldə qalıram. Mən çöldə qalıram. Mən səsimi heç vaxtı kəsməyəcəm. Qışqıracağım. İstəyirsiniz məni tutun. Bax burdan deyirəm. Heç jurnalist yoldaşlarıma, Azərbaycandan kənarda yaşayanlara, Azərbaycanda yaşayan qeyrətlilərə səslənirəm.
Mənim başımdan bir tükəsi olsa, Binəqədi rayon prokuroru Faiq Məmmədov, onun köməkçisi Asəf Şahnigarlı, pul araraq Atabank keçmiş Atabank ASİC-nin rəhbəri Dəyanətlə Toğrul Məmmədovla birləşərək mənim evimi söküb satıb, burdan da dinləyicilərə deyim ki, elə bilərlər ki, mən o evimi banka qoymuşdum. Xeyr, mənim o evim banka aidiyyəti yox idi. Mənim evimi sökür, öz malı kimi satır. Binəqədi prokuroruna da pul verir. Mənim gedəndə ki, qapım bağlıdır, 40-cı bölməyə dedim ki, mənim darvazamın açarını kimsə dəyişib. Sabah məşğul olaram. Demə, o da bilirmiş ki, artıq o da öz payını almışmış ki, bugün mənim evim söküləcək şərait yaradırmış. Nifrət edirəm sizə. Nifrət edirəm, məmurlar, sizə nifrət edirəm. Çıxın, çıxın gedin mənim Azərbaycanımdan. Ölənə qədər qışqıracağım. Çıxın gedin bu Azərbaycanlar. Boşaldın bizim torpaqlarımızı. Siz kresloda oturanlar bizim qızlarımız. 14-15 yaşında qızlarımızı pozğun elədiniz. Siz bizim oğlanlarımızı nəhkaman elədiniz. Çıxın gedin bu Azərbaycanlar. Nə istəyirsiniz bizdən, anam bacım? Qardaşım, doymadınız? Çıxın gedin. Nə istəyirsiniz? Axıra qədər də səsimizi çatdıracağım. Kamran müəllim məni qəbul eləməlidir. Kamran Əliyev Canəb general məni qəbul eləməlidir. O məni qəbul eləyənə qədər Azərbaycanın hər küncü, hər bucağı mənimdir. Qışqıracağım, səsimi çatdıracağım və burdan səslənirəm problemli. Büt haqqı tapdanmış qadınlar, gəlin mənlə bir olun. Tapın məni bir olaq. Çıx küçələrə. Artıq bunlar bizi nə edib? Biz qadınlar hər şeyə qadirik.